Doğru xəbər Azərbaycan kanalı Milli Hidrometeorologiya Xidmətinə istinadən yanvarın 4-ünə gözlənilən hava məlumatını təqdim edir. Beləliklə, sabah Bakıda və Abşeron yarımadasında havanın arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi əsəcək. Temperatur gecə 5-7, gündüz 13-15 dərəcə olacaq. Atmosfer təzyiqi 765 mm civə sütununa inəcək. Əksər şimal, cənub və qərb rayonlarında yağmur hava müşahidə olunacaq. Şərq rayonlarında zəif duman gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxta, gündüz 10-15 dərəcə isti olacaq. Dağlarda 0-5 dərəcə şaxta ehtimalı var. Naxçıvanda da hava yağıntısız olacaq. Temperatur 1-4 dərəcə təşkil edəcək. İstənilən hava şəraitində hər birinizə gözəl ovqat arzu edirik.